Salam dəyərli izləyicilər. Qəbələ şəhərinin Zalağan qəsəbəsində, Zalağan kəndinin mərkəzində gördüyünüz kimi bazar, stor, mağazalardır, digər marketlərdir, obyektlərdir. Bu hissədə yolun kənarında 19 sotda həyət evi və torpaqla birlikdə cəmi 19 sotda həyət evi satışa çıxıb. Obyekt üçün yararlıdır. Gördüyünüz kimi burada müəyyən obyektlər var. Bu hissəsində kafe kimi belə yay aylarında işləyən bir kafesi var. Həmin 19 sota məxsusdur. Tam yol kənarıdır. Obyekt üçün əlverişli bir yerdədir. İndi içəri nəsi tanış edeyim. Əsas magistraldan 30 metrə içəridə yoldan görsənən bir yerdədir. Ümumi 19 sot torpaq sahəsidir. Bütün sənədlər qaydasındadır. Hasarlıdır. İçərisində bu evlə birlikdə satışdadır. Qiymət 260 min manatdır. İstəyən şəxs bu hissəni, qabaq hissəni obyektə çevirə bilər. Aeroport yolunun üstündür bura, Qəbələdə. Ən çox əsas magistral işlənən yolun kənarındadır. Bu qaydada həyətidir. Torpağın sənədi, evin kupçası, hər bir şey var. Bütün kommunallar da daxildir. Təbii ki, bu da belə səliqəli bir həyət hissəsidir. Ayrılıb, torpaqdan ayrılıb bu qaydada. Ümumi birlikdə 19 sotdur. İndi keçək evin içərisindən sizə tanış edeyim. Belə bir giriş hissəsidir. Həyətində belə bir böyük navesi var, maşın saxlamaq üçün, yayalarında istirahat eləmək üçün. Bulaq suyu bu qaydada çox əlverişli bir yerdə həyət evidir. İstəyən şəxs həyət kimi saxlaya bilər, istəyən şəxs onun hissəni obyektə çevirə bilər ki, yəni əsas yolun kənarıdır. Çox əlverişli bir yerdədir. Ev yerdən 9-15 kürsülüdür. Hündür bir həyət evidir. Mətbəx hissəsidir. Digər tərəfdə orada sanitar qovşağıdır. Evdə hazır olan və olmayan otaqlar var. Burada belə bir uzun zal hissəsidir. Ev kombi sistemidir. Ha, 4-5 otaqlı həyət evidir. Böyük otaqlardır. Gördüyünüz kimi. Bir digər otaq buradadır. Burada bir otaqdır. Bu hissədə evin zal hissəsidir. Geniş, işıqlı. Ciddi şəxslər bizlə əlaqə saxlasın, ətraflı məlumat verək. Əsas magistral yolun kənarında yerləşən bir həyət evidir. 19 sotda yerləşir. Qiymət də 260 min manatdır. İzlədiyiniz üçün təşəkkür edirəm.